Salam hörmətli müştərilər, xoş gördük hər birinizi. Hörmətli müştərilər, bugün avqustun 19-u, 2023-cü il. Bax belə, təmiz bozkərə 120 baş qoyunlar satılır. Birinci, ikinci qarnı. Doğmuş və doğmamış heyvanlardır. Buyurun, baxın. Hamısı da bozkərə. Bir qapının heyvanı. Bir qapının məhsuludur. Qoyunlar hamısı ağır, yelin, boğaz heyvanlardır. Yəni alver qoyunu deyil. Yığılma qoyun deyil. Gördüyünüz kimi hamısı bir sortda olan qoyunlar. Yəni qoyundan başı çıxan bilir ki bunlar nədir. Buyurun bax. İçində də o belə boz çərək qoşları var, görürsünüz də. Baba, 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 baba. Heyvanlara baxın. Danadır da dana. Hərəsi bir dana. Hərəsi bir durna. Maşallah olsun, nə heyvan desəm buna yaraşır da. Ceyran, dana, durna. Çünki təmiz heyvandır. Heyvan təmiz heyvandır. Heyvan bir qap heyvanıdır. Bugün çıxıb satdıq. Bugün ayın 19-u, avqust 2023-cü il. Gördüyünüz bu heyvanlar çıxıb satdıq. Kim almaq istəyirsə qısa zamanda əlaqə saxlasın. Buyursun gəlsin, bax belə heyvanları əldə eləsin. Bir qapın heyvanıdır. Kim alacaqsa bir qapıya da qismət ola bilər. Şişe! Bir-bir sizin üçün çəkib paylaşıram. Bir-bir. Özüm gəlmişəm. Heyvanlar Ağzəbəd rayonu ərazisindədir, onu da qeyd edin, biləsiniz. Hərəsi bir danadır. Hərəsi bir danadır, maşallah olsun. Buyurun, baxın. Baba, baba, qoşlarına baxın. İçində bu belə nağdı üçün görürəm. Nağdı üç dənə qoş görürəm. Durna da durna. Durna. Gördüyünüz durna. Baba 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 baba. Boz da boz, boz çərə. Təmiz boz çərə. Bir qapının məhsulu. Hə. Yəni yığılma qoyunu deyil, nə də alver qoyunu deyil. Özünüz də görsünüz, qoyun hamısı bir sortdur. Baxa da bilərsiniz. Kim almaq istəyirsə gəlib baxa bilər.